Hər birinizi bir daha salamlayırıq. Bakıda artıq 9:00-a istiyiib 29 dəqiqə. Bizim e, bəlkə də izləyənlər sırasında əskərlərimiz var, əskər analarımız var. Hər birinizi salamlayırıq. Sabahınız xeyirli açılsın. Hörmətli tamaşaçılar, biz mütəmadi olaraq bu barədə danışırıq və bizim bir neçə dəfə bu gün qonaqlarımız olub. Necə qonaqlarımız olub? Başqa ölkənin vətəndaşı, başqa ölkənin milləti və təsəyyüf ən keç Azərbaycanə olan sevgisi. Onlardan biri, ə, deməli, Amerikanın Azərbaycanə olan sevgisi haqqında danışacaq və ə, Amerika Muğam cəmiyyətinin rəhbəri, Amerikalı musiqiçi Jeffrey Verbak bizim qonağımızdır. Bildik, ə, gəlmişiz, Hoş gördük. Hoş gəlmisiniz Jeffrey bəy. Çox sağ ol. Sağ ol. Necə siz, necəsiz? Yaxşıyam, sağ ol. Siz necəsiniz? Necə halda gəlmisiniz? Burada İ hala iki həftə buzbordayı, iki gündən sonra Lakossa bir səfə gedəcəyik. İnşallah biz i̇nşallah. əvvəla vəla zəhmət olmasa bu Azərbaycan dilini e, necə mən öyrənmişsiz, necə hə. öyrənmisiniz? Bu Azərbaycan dili sualdır. Həqiqətən özüm başlıyorum. bilmirəm necə sizin diliniz mənim başıma gəldiyi çünki Amerikada e, məktəb yox idi, lüğət yox idi. Məlim albettə yox idi. Ona görə zor kimi özümə öyrətdim. Həmişə bura gələndə mən yavaş yavaş sizin dilinizdə uh, belə başladım danışmağa. Um, Neçə il bundan qabaq baş verir bu hadisə? 89-cu ildə səfər. Bu ilk dəfə bura gəldim. O gündə sizin dilinizə heç danışmadım. Həmin e, həmişə hem, mənin yanında tərcüməçi var idi. Amma ona görə mən inanmadım ki, nə tərcümə ilə deyir, bir cümlə dedim ingilis dilində, bütün paraqraf yaradıb. Ona görə mən və məni özüm danışıram. Bu gözəl dildir. Ə, yəni bu dəfə gələndə artıq rahat özünüz danışırsınız. Rahat belədir, orta. Yox, yaxşı danışırsınız. Yox, <laughs> çox yaxşı danışırsınız. Bəli, əgər burada yaşsaydınız məsəl üçün 1 il ki təmiz danışıb bilərdiniz. Bəli, bundan heç şübhəmiz yoxdur. Azərbaycan ə, Azərbaycanı olan sevginiz, Azərbaycanı kəşf etməyiniz <laughs> və muğamımızı kəşf etməyiniz 1989-cu ildə səhv etmirəmsə. Bəli, belə də mənim Necə oldu? Necə oldu? Bura gəlmək? Yox, o dügənin yaranması Azərbaycan olan sevgidir, muğamdır. Söhbət, uzun söhbət ə, layiqdir, amma o qədər az vaxt bizdə var. Mənim burada ə, gəlmişəm çox xüsusi məqsədim var. Aha. Ona görə mən xahiş edirəm istəyirəm ki Həlbəttə. bu söhbətdə danışmağa özüm haqqında yox. Həlbəttə. Mən istəyirəm ilk söz sözlər deməliyəm ki təbrik edirəm. Allah şükür ki siz Çək səfəriniz sağlar. O, o keşdi Qarabağ qaytarblar. Sizin torpağınız. Şükür. Qoysizin ülke və millət bu bu bütün bütün olsun. Tov olsun. Evet, tov olsun. bu məqsədlemi hə, gəl. Çox sağ olam. O qədər əziyyət çəkmisiniz 30 il gündədin. O qədər səbir lazımdır. Yəni yo yağlar gəliblər, sizin torpağınızı götürüblər, sizin millətiniz gövüblər, zor bəl, zorla. Nə deyəcəyəm? Nə qədər yaxından izləyirdiz bu 44 günlük müharibəni? Yəni izləyirdizmi, baxırdınızmı? <coughs> Əlbəttə, xəbər ə, hər gün bütün gün danışa getdim, oxumışam, öyrəndim. Nə var nə yox. Ə, onda mən belə ə, hər hər ə, daha torpaq götürmüsünüz. Sizə askar askara. Hə, İradə deyəcəm. Hə, bəli, az da deyəcəm. Yes, yes, yes. <laughs> belə danışdıq. Ay, sağ ol. Şuşa oйда, o gələr xoşbəkləyormuşdu. Yəni -yani Azərbaycan yaşayənlər Amerikada bir dostlarım var. Və biz belə həmişə hər gün biz yığıncaq oldu ki, ona görə mən bura gəlmişəm. Çünki yəqin ki siz bilirsiniz, bir ə, yaxşı dokumentar kino yaradım. <laughs> bəli. Bu bu layihə 2000-in ilində başladı. Biz çəkilmişik. Ondan sonra yenə qayıtdım, qayıtdım çox dəfə. 2016 il biz açılış holdi Nizamiy teatrda Aha. ondan sonra London, Paris, New York, Los Angeles və Philadelphia və Ottawa, Kanada. Biz ə, ə, bu qəşəng nəticə çıxıb uh -huh. biz göstərmişik. Ona görə mən istəyirəm ki, ikinci ə, kino ə, yaratmaq ə, çünki sizin təzə vəziyyət çox vacibdir ki, nə var bu? Yəni burda sözlərin var. Hara yer gedirsən, baxırsan, hələ su butoqdakı Qarabağ Azərbaycandır. Amma bu grammatikə Azərbaycandır yaraşır Azərbaycanlılar üçün. Bəli. Amma dünya üçün nə lazımdır? Qarabağ Azərbaycan həmişə idi və həmişə olacaq. Bu çox vacib. Nə deyirsiniz message? Bəli, bütün dünya göndərməli lazımdır. Çünki ə, ə, hər kəs bütün dünya ancaq Azərbaycan yox bilməlidir ki, Qarabağ həmişə Azərbaycandır. O yazılır ki, bu tarixdir. Bəli. Bu həqiqətdir. Um, ə, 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 başqaları başa düşmürlər ki, nə var burada. E Onda Azərbaycandır. Ki siz indi getməlisiniz. Yox. Jeffə şey biz çox sevinirik ki, siz doğrudan da bizim haqqımızda, ölkəmiz haqqında, tariximiz haqqında bu qədər bilgilərə maliksiniz və bu qədər sevginiz var. O sevgini musiqi alətlərində də biz görə bilirik. Çox gözəl ifa edirsiniz eyni zamanda. İndi çalın. E, bəli, ondan sonra vaxtımız var danışmağa. Mən bir istəyərdim ki, siz xarab bülbül festivalına baxmısınız? Yo baxdım videoda. Videoda baxdım demişəm. Gördüyünüz kimi getməyə inşallah qismət gözür ki. Arz u kimi ifaçılar, oxuyanlar, xanəndələr Qarabağda oxumuşlar. Çünki Qarabağ bu Muğamın vətənidir. Və İstəyirsiz getmək planlaşdırırsınız? Ha, ümidim var. Bu İnşallah. arzu, yəni arzum mənimki Qarabağə getmək, Şuşa, dəqiq Şuşa olmalıdır. Ondan sonra biz çəkiliş edəcək, bütün dünya paylaşacaq. Zəhmət olmasa ifanızı eşidək. Işte. Ha, olsun, sağ ol. Biz də dedik ki, Jeff Verbek qeyd edir ki, Amerika Muğam cəmiyyətinin rəhbəridir, və Amerikalı musiqiçi, təsəvvür edin ki, Azərbaycan olan sevgidir və hər yerdə bütün həyatı boyu 69-cu ildən ə, bütün həyatı boyu hər yerdə Azərbaycanla olan sevgisini ifadə edir. Hətta siz interneti axtarış versəniz taparsınız ki, Jeffry mm -hmm. Beyin necə Azərbaycan haqqında gözəl düşüncələri və fikirləri var. Biz təbii ki, ə, bu musiqi sədaları ilə efirimizi davam etdirərik və Jeffry Werbeck ifa edir. Əla, dəhşəm. Çox, çox gözəldir. <laughs> sağ ol, sağ ol. Cəfri bəy, siz Amerika Muğam Cəmiyyətinin hə. rəhbərisiniz. Hə. Mən marağlı da Amerika e, Muğam Mərkəz Cəmiyyətinin neçə üzvü var və kimlər də onlar? Mən. <laughs> Sonra, hə, və bizə salon o tağımızda Azərbaycan xalq musiqisi saldım divarlarda, yerdə çox eşən atmosfer var. Kim girir, o sakitləşir. Yəni adamlar gəlirlər məsəl üçün muğam qoyasımağa onu ancaq girmə bu otağın da hələ bu ə Feyziyab his baş başlayır. Onu bilirsən, usuldan belə çalıram. Amerika-ya gedəndə dostlarınıza Azərbaycan haqqında nə danışırsınız? Orda olan Amerikalılara nə deyirsiz? Dostlarınızla yığılanda məclisdə sizdən isteyirlərmi o kamançaya? Kamançanı görəndə nəyin edirlər? Yəni onlar üçün. Əsl Amerikanlar məni. Bəli, bəli, bəli. Amerika ə... əlbəttə hamı başçılıq edəcəklər. Sovetli insanlar başçılıq edirlər. Onu qədir bilirlər. Yə, hə hamis hə amerikan var, həb dostlarım var, əlbəttə. Amma o qədər dostlarım var, burda çoxdur. Ona görə o qədər neçə ne, dəfə bura gələ bilirəm, yaxşı məmniyim çünki, çünki burda dostlarım boldur. E, bəs orada hə. Azərbaycan yaşayan Azərbaycanlılarla dostlarınız sıx əlaqələriniz varmı? Hə, yəni? var, əlbəttə var. Nyu Yorkda yaşayırlar. Biz Filadelfiya, Kanada yaşayırıq. Aha. 15 dəqiqə sürbək biz Philadelphia tarixli mərkəzə çatdı bilirik, yaxındır. Onda ə, Azərbaycan yaşayışanlar o qədər çoxdur Nyu Yorkda və Kaliforniyada var. Amma biz də bəki use insanlar, use use deyib bilmirəm. Hər dən birdən biz yığılıq, yəni həmrəylik gün üçün, istiklal gün Ə necədirsiniz? My Saky, Yev Saky is in the picnic in the Republic. Hə, hə belə adamlar kim aktivni ə, ə, insanlar olar evet. yani, onlar ə, təşkil eləyirlər. Mənalı siz başqa hansı musiqi alətlərində ifa edə bilərsiniz? Tar ifa etmişəm, indi electric guitar da çalaram. Niyə üçün? Çünki bir tələbim var o amerikalı insan o uh -huh. professional gitar electric gitar çalır o mənə tapdı youtube-da kliplərim var dedik Jeffrey mənə öyrədəz bir az hansı alətdir dedik o kamancı idi biz kamancı talk chat in alətdi nə hansı musiqidir dedik muğam o muğam heyranlaşdır bu o insan mən başa saldım siz elektrik gitar gəşən geçə, çalırsınız qoy mən muğam səni öyrədərəm Artıran eləmisiniz. Onu görürəm mən özümə öyrətdim. Öyrətmək tələbəyə 1,5 il biz başladıq. İndi onun ə, necə deyirsiniz inkişaf oldu? 1 so, ildən sonra Allah qoysa vəziyyət olsa yaxşı olsa 40-cım burada göstərmək necə ifa edir. İnşallah Cəfri bəy. Bizdə də bir o biz sadır. Bizdə de belə bir deyim var. <laughs> Deyir ki, haralasan? Yəni hardansan? Dirə halda evlənməmişəm. Başı düşdüm. Yəni mən marağımda. Haralısız? Yəqin deyim ki, Lənkəran və Qubalı, çünki e, həyat yoldaşım Bakilidir, amma e, anası Lənkəranlı, atası Qubalı. Hə, təsiz o qədər də Azərbaycanlısınız yəni. Bəlim. Hə də, hə də anası, atası inanılır bu Zəngilan və Qaraqaxlıdır. Cəbrayil. Cebrail. Cebrail. Ne bildin? Bildim. Ha Cebrail diye. Le tuttu, lehçeden tuttu. Danışıqla tuttu. Ee, <laughs> Azərbaycan mətbəxinə nəzər En ən sevdiyimiz yeməyi hansıdır? Ne bildim ez, görürüm, o hissedirəm. O evet, en sevdiğini hansıdır? Kabab? <laughs> Deyməzdi ki, her şey burada bu kadar lezzet çekilir. Ləvəngi məsələ. Bəs orada evdə bişir mi sizdə Amerikada, Azərbaycan yemekleri. Bilirəm, həlbət bilirəm. Yani Amerikada... Bilsən reputasiya, bizə reputasiya məndə var. Kamanç üçün yox, kebab üçün. Aha. Çünki be. Qafqaz mangal tapdım. Çoxdan ondan sonra şiş ə, özüm düzəltdim. Gəşəng dəmir yox, nirjaveka, yəni amiz di. Be. Sola şiş şampur kimi elirəm, marinad. Ona adamlar Cəfri xeyir deyəndə sən kebab düzəldə biz üçün. Görünür hiss olunur. Yəni bu yağlı əhtərdən çox istifadə. <laughs> bəli, bəli. Oğladınız, övladınız da var və oğlunuz var, səhv etmirəmsə. Hə, bizdə oğlum var. Onun adı Yusuf. Yusuf Bey 8 yaşlıdır. Ona bir mahnı öyrətdim. Bağçamıza keçəyir, oxuyur. 8 yaş. Yo, hələ sizin dilinizə danışmır. Yavaş-yavaş başlayır. Aha. Üzürsüm, belə ilk söhbət keçirdim. Çünki nə asas budur. Mən belə fikirləşirəm ki, bu ikinci layihə Mm -hmm. Yəni bu kino dokumental bitərdi. İndi YouTube-da onun adı "Gənc səslər, qədim nəğmə". Aha. Onun adı indi 5 dəqiqə. Yine Və var, yani. hə, YouTube-da var ə, "Young voices, ancient song" ingilis mm -hmm. dilində. Onda səhvə düşmə var. Basırsan, mm -hmm. sonra ə, Azərbaycan subtitulu. Sub Çünki yarı danışdıq ingilis dilində, yarı Azərbaycan dilində danışır. Mm -hmm. Ona görə ə, Azərbaycan tamaşa şou'sun lazımdır bilmək ki bu çox maraqlı layihədir yaxşı çıxıb indi ikinci ə, mən İslam əlbəttə Şuşa getməyə ə, planım var ki sizin balalı şaxlar kim muğam oxuy bilir <coughs> ora gətirmək çünki biz misal üçün muğam muğam orada yaradır hə onun ə, bu torpaq tutplaşsın qaçqınlar çox böyükdür. Bilmirəm 100 700 min qaçqınlar Qarabağ və 7 rayonlar qarağında onlar ethnic tamiz eliyplər. Bu muğam nə oldu? Bu öz qaçqın oldu. Bu muğam öz vətəninə qayıtmalı idi. Mən istəyirəm rol eləmək kimi sözün yaş yaş biz Qarabağda Yenə bu gözəl adət anana yenə baxdan dağlarda oxumağa ansızın belə o istəyirəm. Ona görə mən bu dəfə ə, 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 bu layihə kim istir kömək eləmək, mm -hmm. mənə zəng eləmək yoxsa e-mail məni göndərin. Yəni ə, info sabahca muğam m u g h a m mm -hmm. muhamnokt.net. Uh -huh. Başucun uh -huh. info sabahçka muhamnokt.net. Onu bana yaz. Muram. Kim istiyor sabahçı e, var? Facebook kim istiyor? Efendiniz ki, var Facebook'ta. Yani ki aktifsiz. Uh, uh, muham muham cemiyetin uh, website o da Facebook. Uh -huh. Facebook'ta var. var. Yani uh, yasak ki muram, Amerika muham cemiyeti güman yeah. ki çıkacak mı Facebook'ta? Ha ha. Çıkacak. Ha. Mesela uh -huh. kim indi bakırlar, guaslar indi. Uh -huh. İs marğın var, mənə ələ başla. Mənə yaz, mənə yaz. Bizim muğam ifaçılarından, yəni sənətçilərimizdən kimlə dostluq münasibətiniz var? Hansı ilə? Hə, söylə. Ən çox Ən çox üreimd yox, ən ən dey bir ixtiyarım yoxdur demək ki, yəni mən biraz marğa qulaq asırsan. Hə, mən əslində mən biraz Gülmalis Sizarofadilemski ə o 5 il 6 il bundan qabaq mənim dostum var. Uh, sizin uh, gözəl xanəndə uh, onun adı Əftiram eh Hüseynov. Ah, biz həl bir yerdə oturmuşuq. Qıba <laughs> məmişik söhbət danışdıq. <laughs> uh -huh. Hansı qaba 4 uh, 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 professional tarifatsılar. Uh -huh. Biz yan-yana oturmuşuq. Qrupa. Uh -huh. Əftiram uh, mene dedi: "Jeffrey, hansı tarifatsı üstündədir? Həmidan? Mən belə fikirləşdim nədim? O mənga baxdı. Dədim mən. O hamısı gülür. Çünki əlbəttə həvəskaram. Ondan mində və yaxşı məndən çala bilirlər əlbəttə. Amma çox belə necə bu bu vəziyyət məsələn indi soruşursun kim üstün kim, Hı -hı. kim üst üstün tuturam? Necə çəxiş lazımdir bu söhbətdən. Çünki mən istəmirəm. Demək, o yaxşı, o yox. Mənim ixtiyarım yoxdur, həm də hamı razıdırlar. Yəni məsəl üçün dünən, dünən ə, bir falan yer getmişik. Onun adı Mangal Bayıldı. Hə, qəşəng yerdir. Orda qəşəng üçlük var. Xananda tarifaçı və komandçı aç çox mən yey bilmədim ona başla oxumağa uh, çağıma belə be. Azqaldan belə yeah. <laughs> belə o space yab olmuşam. Hey, e, çox, ma e. mar çox maraqlıdır ki, e, bu musiqiyə olan sevgi yəni sizdə əzəldən var idi. Sadəcə bu e, kamancha, mətlə muğam, tar, e, bütün bunların hər birinin sizi çəkməsi çox e, möcüzəvi idi əslində. E, Bilmirəm nədən yaranır bu e, sevgi, bu məhəbbət. Hansı bölgələrdə olmuşusuz? Azərbaycan hansı bölgələrinə getmisiniz? Hara getmisiniz? Hansı rayonlarına, hansı şəhərlərinə getmisiniz Azərbaycan? Ah, uh, Aveljadan, yəni indiyə qədər. Oh, yəni indiyə qədər. İndi 3 gün buna bax biz Şamaxıya getmişik. Aha. Uh, Keçən dəfə bura gəldik, imsacın yəni 3 il buna bax, Aha. pandemiyadan da bax. Ə, biz Şəkiyə yana. getmişik. Sonra qayıtdıq Gabala-da, orada uh, Qəşəng restoran var. Yomuzda gedib gərgiz restorandan danışırsınız ha, yemək. Yəni getdim orda ac qaldım. Qabab. Şəkiyə <laughs> getdim orda qəşəng yeməyi var. Mən belə baxdım yeməyi çox sevirəm. Qabaq biz Quba getmişik çünki ə, ə, xanım Natəvan xanımın atası, mənim qayınatam. O Qubalıdır. O, o bizi apardı, qəşəng sərin yer. O çox isti ə, ə, Yevqatında Bakıda adam nəfəs eləyə bilmir. Biz getdik ora, sonra gəlməli idi biz palto. Çox sərin yerdi, gözəl yer Kuba. Ancaq əlbəttə Yevvar gördüm, Mingəçev gördüm, Gəncə gördüm, Hacıqənd, Göy Göl, -göl. O fərqə divelər ki Azərbaycan həli, gəl, hər yerdə bu kino üçün bu səbəb məsələn İsmayil Sağadlı isə Bəbərdə və Həramtapaz çox yerlər biz getmişik. E. Jeffrey Verbek bizim qonağımız idi. <laughs> Qeyd eləyək ki o Amerikalıdı və Amerika Muğam cəmiyyətinin rəhbəridir. Və ən yaxşı ə, Amerikalı Azərbaycanlıdır. Bəli, çox sağ olun. Dərin təşəkkürlər, minnətdar qaldıq. Elə so. sizinlə birlikdə biz də ə, tamaşaçılarımızla sağollaşırıq özünüzə yaxşı baxın, yaxınlarınıza yaxşı baxın. Sağ olun. Səbahniz xeyir olsun.